İcra başçısı yardım eləməyə əvəzinə şəhidin ailəsinə verilmiş dövlət təminatını şəhid ailəsi israf sərf eləyir, ehsanat eləyir, yol çəkir və kəndin yolunu abadlaşdırır. Amma bunun da o çəkilən xərci bəlkə 5 qat, 6 qat da o icra başçısı özü mənimsəyir, yardımlı rayonunda. Bunu belə eləyirlər. Yardımlıda icra başçısı şəhid ailələrinə yardım etmək əvəzinə onlara verilən pula yol çəkir. Bu sözleri Kanal 13-ə müsahibəsində Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu deyib. Partiya sədri həmçinin şəhid ailələrinə verilən sığorta məbləğinin də artırılmasını təklif edib. Baxmayaraq ki, biz məbləği artırmağa təklif edirik, yardımlı rayonuna gələn son şəhidlərin sığorta pulu ilə icra başçısı kəndə yol çəkir deyə Mirəlioğlu əlavə edib. Leylin Görbəgörün məşhur bir sözü vardı ki, onun qanunlarından kənarda qalmaq qeyri mümkündür. Yəni bu insanlar, qanunlar, qaydalar, müəyyənləşmişlər vs. belə bizim ümumiyyətlə gerçəkdən perspektivli iş görmək şansı olanlarımızın belə vaxtı və o cümlədən bütün enerjisi sərf olunur hakimiyyətin siyasətinin ardınca getməyə. Nədir o? Sonuncu toplantımızda bir halda ki, xalq maraqlanır, izləyicilər maraqlanır, siz də umumiləşdirirsiniz. Bu həm də bir ədəbi priyom kimi, həm də aparıcıların bir taktikasıdır da, belə deyək. Son idarə heyətimizdə biz 16 noyabr şəhidlərini andıq. Şəhidlər haqqında qanuna təkliflər irəli sürdük. Şəhidlərin vida mərasimində millət vəkillərinin və icra orqanlarının, yəni hakimiyyət nümayəndələrinin, icra başçısının, digərlərinin, onların strukturlarının, bütün rəsmi strukturların iştirakını tələb etdik. Dövlət yardımının artırılması haqqında təkliflə çıxış elədik. Bu qanuna, deyək ki, belə əlavə və düzəlişlərin olmasını istədik. Bilirsiniz də, bu şəhid ailələrinə 11 min yardımdır. Belə, səfərlərimizə belədir. İndi yadda qalan rəqəm budur. İndi sonradan da bir əlavələr də var biraz. Amma bunu etmirlər. Artırmaq lazımdır bunu. Bunu bugünkü deyək ki, valyuta, xarici valyuta uyğun etmək lazımdır. Bunu 11 min yox, 15 min yox, manat yox, Azərbaycan manatı yox. Edilməlidir, məsələn, deyək ki, o olsun ABŞ dolları. Ona görə ki, bu hökumətimiz də belə hesablayır. Hələ bir euro da ola bilər. Nə üçün? Avropa İnsan Haqları Məhkəməsində bu məsələləri Azərbaycan hakimiyyəti bu cür təzminatları belə ödəyir. İndi baxmayaraq ki, burada olduğuna görə deyirəm, amma baxmayaraq ki, neyin eləyirlər? Biz bu qanuna bu təklifi irəli sürdük. Son şəhidlərimizdən birisinin ailəsinə, atasına və qardaşına, ailə üzvlərinə verilmiş o dövlət təminatı var. Onu alıb kəndə yol çəkdirib. Bu yola 15 min, 11 min bəs eləməyib, əlavə aldığı 4 mini də onun üzərinə qoyub, belədir. İcra başçısı bilirsiniz nə deyib, o məlumat verib ki, biz həmin kəndə, o kəndin yeri gəlmişkən 5 şəhidi və 78 qazısı var. Cəmisi cümlətanı da 128 ya 138 də təsərrüfatı var, yəni ailə yaşayır burada. Bu qədər onun da bir 30-u 40-ı orada yaşamır, artıq kəndlərimiz bilirsiniz ki, boşalır. İcra başçısı yardım eləməyə əvəzinə şəhidin ailəsinə verilmiş dövlət təminatını şəhid ailəsi sərf eləyir, ehsanat eləyir, yol çəkir və kəndin yolunu abadlaşdırır. Amma bunun da o çəkilən xərci bəlkə 5 qat, 6 qat da o icra başçısı özü mənimsəyir, yardımlı rayonunda. Bunu belə eləyirlər.